Azərbaycan Dövlət İqtisad Universitetində tələb işə götürənlərdən təklif UNIQ-dən mövzusunda konfrans keçirilib. Tədbirdə universitetin rektoru Ədalət Muradov əmək bazarının tələbləri, bu sahədə UNIQ ilə işə götürənlər arasında əməkdaşlıq çərçivəsində görülən işlər barədə məlumat verib. Rektor qeyd edib ki, insan kapitalının formalaşmasının ən vacib elementlərindən biri praktik vərdişlərin olmasıdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov əmək bazarındakı mövcud problemlərdən bəhs edib. Qeyd olunub ki, ixtisasların sürətlə dəyişməsi kadr hazırlığının təkmilləşdirilməsini tələb edir. O, bu sahədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə UNIQ arasında əməkdaşlığın qurulmasının vacibliyini bildirib. Tədbirdə virtual əmək birjası ilə UNIQ 2B platformasının təqdimatı keçirilib. Sevda Cəfərova, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.